Han bugün eyni xəmirdən fərqli görünüşdə kurabiyələr hazırlayacağıq. 200 qram otaq şəraitində olan kərə yağının üzərinə bir stəkan şəkər pudrası əlavə edib qarışdırıram. Sonra üzərinə bir yumurtanı bütöv əlavə edib birlikdə krem halına gələnə qədər yaxşıca qarışdırıram. Kənarda 3 stəkan unun üzərinə bir paket vanil qabartma tozu əlavə edib onunla birlikdə qarışdırıram. Unlu qarışımı 2 dəfəyə öncək qarışıma əlavə edərək xəmir yoğururam. Ələ yapışmayan yumşaq kurabiə xəmiri alınır. Xəmiri üç hissəyə ayırıram. Xəmirin bir hissəsinə 2 xörək qaşığı kakao əlavə edirəm. Digər ikinci hissəsinə sevgi körə damla şokoladı və üçüncü sadə olan hissəni yayıram. Kakao hissəni də yayaraq stekanla kəsib eyni cür forma verirəm. Gördüyünüz kimi kəsdiyim bütün dairəvi xəmirləri üst-üstə yığaraq bu formada hazırlayıram. Forma verərək hazırladığım xəmləri stretch filmə bükərək yarım saatlıq bərkiməsi üçün soyuducuya qoyuram. Kakao və sadə xəmrimin yerdə qalan hissəsini gördüyünüz kimi kakos və qozla dəyərləndirərək forma verib bişirmək üçün soba listinə düzürəm. İndi isə damla şokolad əlavə etdim, xəmlərə forma verirəm. Bəlkə məsəl üçün soyuducuda yarım saat dinləndirdiyim kurabiə xəmirimi kəsərək bişirmək üçün soba listinə düzürəm. Eyni tərkibli xəmirdən hazırladığım 4 növdə kurabiyələrim hazırdır. Hazırlayacaq olan hər kəsə uğur olsun.